Salam, bugün xəmiri mayalamadan ən asan hazırlanan pirajki resepti paylaşacağım. Öncə yarım kilo kartofu qabığını soyub bişiririk. Kartof pişənə qədər xəmiri hazırlayacağım. 1 stəkan qatıq, 3 xörək qaşığı xama, 1 çay qaşığı soda, 1 çay qaşığı isə duz lazımdır. Qatığı xəmir edəcəyim qaba əlavə edirəm. Xamanı da üzərinə əlavə edib, çay sodasını, duzu əlavə edirəm. Bunları biraz qarışdırıram. İstəsəniz xama yerinə 2-3 xörək qaşığı duru yağ əlavə edə bilərsiniz. Daha sonra üzərinə 4 stəkan un əlavə edirəm. Xəmiri öncə qaşıqla toplayıram, daha sonra isə əlimlə yoğururam. Xəmir yoğurduqdan sonra qoyuram 20 dəqiqə dinlənsin ki, xəmir biraz boşalsın. Kartof pişdikdən sonra üzərinə 50 qram kərə yağı əlavə edib, kartofu isti-isti əzirik. Kartofu isti-isti əzirik ki, topları qalmasın. Üzərinə duz, göy soğan əlavə edib, qarışdırıram. Artıq kartof hazırdır. Xəmir dinləndirdikdən sonra əlimizlə taxtanın üzərində yenə də biraz yoğururuq. Sonra isə xəmiri balaca-balaca kündələrə ayırırıq. Məndə 17 ədəd kündə alındı. Üzərini süfrə ilə örtüb başlayıram xəmiri. Əlimlə açıram. Daha sonra bir xörək qaşığı içlik qoyub xəmiri bükürəm. Sonra isə tavanı ocağın üzərinə qoyub, tavaya duru yağ əlavə edirəm. Yağ isindikdən sonra pirajkilər içərisinə əlavə edib, vanfudda qızardıram. Bir üzü qızardıqdan sonra çevirirəm, digər üzü də qızarsın. Artıq pirajki pişdi. Pişdikdən sonra bir qaba salfetka sərib, salfetkanın üzərinə qoyuram ki, biraz yağını çəksin. Bu şəkildə digər pirajkiləri də bişirirəm. Artıq pirajki hazırdır. Çox gözəl, çox ətirli bir pirajki alındı. Xəmir mayalanmadan çox tez hazırlanan bir pirajkidir. İçərisinə də baxa bilərsiniz. Çox gözəl alınıb. İstədiyiniz içlik vura bilərsiniz. Bəyəndiyseniz siz də hazırlayın. Hazırlayacaq olanlara öncədən nuş olsun.